Biz ona bağlı olmaq üçün yaranmışıq. Bu sözləri deyib üstündən keçməyin. Bu sözlər üzərində dəfələrlə dayanılası mövzulardır. Çünki insan kimlik böhranı keçirdir. İnsanın yeri müəyyən olmayınca problemlər həll olmayacaq. Problemlər çox fundamentaldır, nəzəridir ki, o nəzəri məsələlər həll olması praktiki həldən danışmaq mümkün deyil. Cari məsələlərə baş qatmağın yeri yoxdur. İnsanın fəxr eləməsi mövlası inandı. Allah özünü Quranda tərif edir, mən beləyəm, mən eləyəm. Deyərsən ki, yaxşı, mənə nə dəxli var sən beləsin? Yox, birbaşa dəxli var. Mən sənin üçünəm, sənin üçün özümü tərif edirəm ki, sən, mənim yaxşı olmağım sənin yaxşı olmağımdır. Sən mənlə bu qədər bitişiksən. Körpələri görmürsünüz, fitrətləri pakdır, otururlar bir-birinin yanında atalarını tərifləyirlər. Deyir, mənim atam belə, mənim atam, özündən danışmır. O atası ilə fəxr edir, bu atası ilə fəxr edir. Mənim atamda filan şey var, mənim atam belədir, mənim atam elədir. Allah da Quranda bu məntiqlə danışır. Buyurur ki, kafirlərin mövlası yoxdur. Möminlərin mövlası Allahdır. Yəni, mənimlə fəxr edin. Mən sizin Allahınızam. Sizin fəxriniz, iftixarınız mənəm. Mənimlə olmaqdadır. Əleyhissalam bu xütbədə bunu deyir ki, onlar, təqvalılar nəfsin istəmədiyini eləyirlər və nəfs narahat olur, nəfs əsəbləşir, bunlar da nəfsdən intiqam almaq üçün istədiyini də vermirlər ona. Ancaq işləri, gücləri nəfslə dava eləməkdir. Nəfslə mübarizənin fəlsəfəsi budur ki, insanın içində olan bu mən aradan geçsin ki, görüşə mani olmasın. Dedi, yaxı, yer haradır Allahın yanı? Allahın yanına getməyə mani olan nədir? Mən. Ona görə deyir, bu məni vur, bu aradan geçsin, sən hədəfə çata biləsən, məqsədə çata biləsən. Bəndəli canvah olsun. Biz insanlara Allah azad qoyub başqalarından fərqli olaraq ki, bəndəlik yolunu özümüz seçək. Nəfslə mübarizəni gəlin bu məntiqlə cəmaata izah eləyək. Yoxsa biz demirik, deyirik, özünlə mübarizə apar, yorulur, bezir, usanır, bilmir nə üçün. Məqsəd nədir, niyə görə mübarizə aparmalıdır? Bəndə olub Allaha bitişmək hədəfdir. Nəfslə mübarizə olmasa Allaha bitişmək olmur. Çünki sənlə Allahın arasında mən qalır. O mən qoymur sən bitişəsən. Allaha imkan vermir. Bu fəlsəfəni nə qədər düz başa düşsək, daha güclü mübarizə aparacaq nəfslə. Bizim əyləncəmiz nəfslə mübarizə olacaq. Adamın əyləncəsi mübarizə olsa nə gözəl olar. Adamlar müxtəlif şeylərlə əylənmir. Ən gözəl əyləncə budur ki, nəfsünlə mübarizədə olasan. Ən maraqlı oyundur bu. Ən maraqlı oyundur. Axtarın bugün səhər açılandan görün, bu məndən nə istəyir, onu vurun. Bunu belə məntiqlə yuxudan durmuşsunuz. Görün, bugün məndən nə istəyəcək bu nəfs, onun başından vurum. Nə qədər onu çox vursam, Allah çox zuhur eləyəcək həyatımda. İşarəsindən tutacam Allahı, işarəsindən başa düşəcəm. Təkəbbür aradan getməsə Allaha bitişmək olmur. Namaz qılırıq gündəlik. Namazda nəfsi şallaqlayırıq. Həmin o nəfsi. Namaz bunun üçündür. Nə ilə şallaqlayırıq nəfsi? Allahu Əkbərlə. Allahu Əkbər, yəni ən böyük Allahdır, sən otur yerində. Böyülənmə. Bu deməkdir. Böyülənmə, özü bunu deyirsən. Böyülənmə, cızığından çıxma. Yer otur yerində, böyük Allahdır. Ona görə deyirlər, ibadətin ən gözəl hissəsi səcdədir. Səcdə nədir? Yox olmaq, yerə yapışmaq. Nəfs yoxdur, mənlə sənin aranda heç nə yoxdur. Kamilliyin zirvəsi budur. Görürsünüz necə bədənimizi haldan hala salır namazda. Ayaq üstə deyən əyil, səcdəyə get, ayaq üstə deyən əyil, səcdəyə get. İlahi, bəndənəm də mən. Yox, göstər mənə. Bədən hərəkətlərinin önündə göstər. Göstər görüm, göstərmək namazdır. Görsən, məndən əsər əlamət yoxdur. Əmr elirsən diyanım, əmr elirsən əyilim, əmr elirsən yerə yıxılım, qalxım. Bu əzəmət mənim belimi bükməlidir, yerə vurmalıdır.
Bu nə üçündür? Məni əzmək üçündür? Yox. Maniyəni vurmaq üçündür. Görüşə mane olan pərdəni aradan aparmaq üçündür. Görüşə mane olan pərdəni. Maniyə məndir. Namaz nə deməkdir? Namaz yəni mən yoxam ortada, sən varsan. Ona görə namaza da deyirlər, namaz görüşdür. Namaz nəfslə mübarizənin zirvəsidir. Bu fəlsəfəni biz başa düşsək, bizim həyatımız nəfslə mübarizədən ibarət olacaq. Səhərdən axşama qədər. Nəfslə mübarizənin acılığı var. Bəli, var. Acılığı var. Bir alim misal çəkirdi. İndi yoxdur şükür Allah'a məktəblərdə. Mən də görməmişəm, bizim məktəbdə olmayıb. Amma bəzi məktəblərdə olur ki, məsələn, müəllimlər əlində bir şeylə gəlir dərsə uşaqları vurmağa. Əvvəllər elə olub. Əlinin üstünə vururdu, belə ədəbləndirirdilər. Deyir ki, bəzən müəllim vururdu deyir bizi. Deyir, vurma ağrıdır. Görmüşük də bunun hamımız. Ağrıdır, ağrıdır. Müəllim deyir, vururam ki, ağrıtsın da. Mən deyim, ağrıdır deyəndə rəhmə gəlməyəcək ki, mən istəyirəm ağrıtsın səni. Düzdür, bu düzgün metod deyil hesab eləyək. Yanlışdır da, səhv metoddur. Uşaqla elə davranmazlar. Amma nəfslə mübarizədə də belədir. Deyərsən, ilahi ağrıdır, deyir, elə istəyirəm ağrıtsın, sənə ağrı vermək üçün yox. İndi ağrımasa, başı oynasacaq. Allah ona görə, dünən bir filosofun fikrini oxudum, dedik ki, cəhənnəm dünyada ibadət eləməyənlərin məscididir. Heç eşitməmişdim bu sözü. Dünya mənada məscid. Deyir ki, o işi ki, ibadət görməli idi sənin üzərində, onu ki, eləmədin, o çətin. İndi cəhənnəm görür o. Sən axır bir çətinlikdən keçməlisən. Bu yolun qaydası budur. Ləqəd xələqnəl insan fi kəbəd, innəkə kadihun ilə rabbikə kədhən. Sən Rəbbivə doğru çətin yol gedirsən, getmirsənsə, özünü çətinliyə vermirsənsə, bu çətinlik qaldı da. Ya özün çətinliyə salmalısan özü, könüllü ağılla, mənasız çətinliyə yox, ağılla. Yaxud da dünyada hadisələr səni çətinliyə salacaq. Ondan da alınmasa cəhənnəm çətinliyə salacaq. Amma getdikcə ağırlaşır. Nə qədər özün eləyirsən, o qədər yüngüldür. Qaldıqca ağırlaşır, qaldıqca acılaşır. Həmin o ibadətin sənin üzərində görəcəyi işi cəhənnəm görməli olacaq çətinliklə. Bu sən çətinlikdən qaçamayacaqsan. Biri var şirin çətinliyi, Ramazan ayının orucunun çətinliyi. Biri var cəhənnəmin çətinliyi. İkisi də eyni işi görür. Cəhənnəm də səni paçlayır, oruc da səni paçlayır. Amma baxda fərqə bax. Onun təmizləməyi hara, bunun təmizləməyi hara. Bunlar hamısı çox lazımlı mövzulardır, çox mühüm mövzulardır. Allah deyir, vururam sənin nəfsüvi ibadətlə, hadisələrlə, amma dəyər vurmağa, çünki sonra nəvaziş eləyəcəm səni. Nəvaziş eləyəcəm. Mən onu əzməliyəm ki, sən mənə sığına biləsən, yoxsa qoymayacaqsən mənə tərəf gələsən. Mən istəyirəm, sən mənə bitişəsən deyə onu vururam. Səni əzmək üçün yox, səni özümə bitişdirib böyütmək üçün vururam. Bunları insan anlamasa mübarizə aparmayacaq nəfsi ilə. Ya da mübarizə aparanda yorulacaq, zarıyacaq, bezəcək, acı olacaq. Allah böyük bir mən sahibidir. Yeganə mən deməyə layiq varlıq Allahdır. İstəyirsən biləsən Allahın məni nə boydadır? Bax Qurana. Görün nə qədər özündən danışır. Özündən danışır nə üçün? Məsələn, nəuzubillah bəzi adamlar kimi özünü göstərir. Nə ehtiyacı var? Bu qədər mən niyə deyir Quranda? Deyir ki, yəni sən mənim yanımda mən demə ki, mən sənin olum. Bundan artıq nə desən Allah bəndəsinə? Mən sənin olum, sənin qulluğunda, bütün qüdrətimlə sənin qulluğunda olum. Prinsipə düşməyib bizi ilə ki, yox, mən yox, sən yox, mən. Belə Allah olar, düşün bəndəsi ilə prinsipə ki, nə bada mən deyəsən, gözünü çıxardaram, mən. Bu deyil, prinsip. Prinsip budur ki, sən mən dedikcə, Allahla sənin arasında bir səd qalır, qovuşa bilmirsən ona. O da onu vurur, mən deyir ki, öz mən deməsi ilə sənin içində olan o cılız məni əzsin ki, sən onunla bütövləşəsən. İki mən olmur. Mübarizənin qısa fəlsəfəsi budur. Sadə sual verim. Mən deməklə nəyə çatmaq istəyirsən? Adam nəyəsə çatmaq istəyir. Mən deyir, mənafev qabardır. Nəsə əldə eləmək üçün, hə? Hamısı Allahda var da.
Məndən çıx, ona qovuş, ona qovuşmaqla hər şeyə qovuşacaqsan. Amma mən deməklə heç nə, hər şeydən məhrum olacaqsan. Sən məhrum olmayasan deyə Allah deyir, özünü əz. Yoxsa səni alçatmaq üçün yox. Allah deyir, niyə mənlə alıb gedmək istəyirsən? Gəl otur yanımda. Gəl otur yanımda. İnsan nə qədər nadan ola bilər, nə qədər ağılsız ola bilər ki, Allahın özünü buraxsın, Allahın əlindəkilərinə göz diksin. İstəyirsən özünü istə də, əlindəkini niyə istəyirsən? Özünü istə. Əlindəkilər özündədir, hər şey ondadır. Nəfslə mübarizənin fəlsəfəsi budur. Və şəhidlər niyə görə deyirlər, ində Rəbbihim, şəhidləri gəlir tez-tez yad eləyək. Şəhidlər ona görə ində Rəbbihimdir ki, şəhidlər nəfsin düz o mərkəzi nöqtəsini nişan alırlar. Şəhid yəni vurur yoxa çıxardır məni, birdən-birə. Ona görə şəhidi aparır, çünki heç bir maniyə qalmır. Deyir, şəhidlər Allahın camalına, vəchullaha tamaşa eləyib zövq alarlar. Çünki ortada maniyəni darmadağın eləyiblər. Ona görə deyirlər, gedin onların məzarına, onların ziyarətinə, onların məclisinə, onların ətri gələn hər yerə. Çünki onların o haləti sizə sirayət eləyir. Qəbirləri vasitəsilə, məzarları vasitəsilə, Kərbəladan başda, ta gəl bütün şəhidlərə qədər bu təsiri göstərir insana. Mübarizəni şirinləşdirirlər. Bilirsən, niyə görə Kərbəlaya qədəm qoyanda insanın vücudunu bir qəribə, xoş hal bürüyür. Ona görə ki, o keçdiyi bütün mərhələlər var ya, bu mübarizənin ən nəhayətində də İmam Hüseyin əleyhissalam. O haldan sənə başlayır sirayət eləməyə, ruhuna damcılamağa, axmağa başlayır. Və sən də başlayırsan, o əsl insanlıq halı odur, ondan zövq almağa.